Kraton klinikasında mədə balonu prosedurunda iştirak edirik və bu məsələdə hər kəs üçün maraqlı olan, yəni daha doğrusu bu istiqamətdə planlı işlərini görmək istəyən insanlar, pasiyentlər sizə nə etmək lazımdır? Bu təhlükəlidirmi? Və yaxud da ki, təhlükəsiz tərəflər nədən ibarətdir və hamıya mədə balonu qoyula bilərmi? Bununla bağlı qastroenteroloq Nicat həkimdən danışacağıq. Nicat həkim, bilmək istədiyim məqam nədən ibarətdir? İlkin proses necə olur və siz hər kəs üçün mədə balonunun qoyulmasını məqsədə müvafiq hesab edirsinizmi? Pasiyentimizi dəyərləndiririk ilkin olaraq, şikayətlərinə qulaq asırıq. Bədən kütlə indeksini hesablayırıq. Əgər balon üçün uyğundursa bədən kütlə indeksi, ondan sonra balon haqqında danışırıq. Bədən kütlə indeksi 30-un üzərində olanlar, mədə kitlətmə əməliyyatı istəməyən pasiyentlərimizdə və yaxud da ciddi kiloluğa, obezə bağlı ciddi şikayət, narahatlıq verən pasiyentlərimizdə mədə balonu prosedurunu uyğun tətbiq edə bilirik. İlkin öncə xəstəmiz mədə dəyərləndirilir. Əgər mədədə balon üçün əks göstəriş yoxdursa, həmin vaxtın balonu yerləşdirib çıxırıq. Məsələn, belə bir hadisə ola bilər, mədə balonu qoyulsun və mədədə onun sıradan çıxma prosesi olsun. Onun belə bir hadisəsi. İndiki balonlarımızda o nadir hallarda olan bir şey. İndiki balonlar silikondur. Əllə daxdığımızda zırmaq mümkün deyil. Amma nadir hallarda %1 ehtimal, bir də deyil, 1-ə yaxın ehtimal ola bilər. Siz həkim olaraq kimlərə məsləhət görürsünüz ümumiyyətlə ki, bu balondan istifadə etsinlər? Yəni, bunun qoyulma təhlükəli deyil, izah elədiniz proseduru da, yoxluyursunuz zaten. Zaten yoxlayıb qoyuruq, təhlükəli deyil. İkinci günlərdə şikayətlər verir, bulantı, qusma, ağrı şikayətləri verir. Balona yoğunlaşdıqdan sonra artıq o şikayətlər də keçib gedir. 6 ay ərzində maksimum kilo verəcək 30-35 kiloqrama qədərdir, amma minimumda 10 kiloqramdır. Yanaşı pəhriz saxlamağa məsləhət görürük bu pasiyentlərdə. Dietoloqun müayinəsində məsləhət görürük ki, dietoloqla yanaşı getib də nəticəmiz daha uğurlu olur. Və son sualım olacaq. Yəqin ki, mədə balonu Azərbaycanda bütün klinikalarda, bir neçə klinikada yəni bir tətbiq edilir. Sizi niyə seçməlidirlər? İşlətdiyimiz balona görə, şəraitimizə görə belə deyim. Oldu. Allah işinizə aman edin. Təşəkkür edirəm. Sağ olun.